لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Musa Peygamber ki gedirdi, Tur-i Sina'ya gedirdi. Bir nəfər çıxdı qabağına. Günahkarın biri çıxdı qabağına. Dedi, hara gedirsən belə? Dedi, gerəm Allahla münacata. Dedi, ged Allahla sözüm var. Dedi, nə deyim Allaha? Dedi, ged Allaha dinən mənə onun kimi Allah lazım deyil. Ged Allaha dinən neymət verir mənə, neyməti lazım deyil onun mənə. Ged Allaha dinən nə onun mənim kimi bəndəsi var, nə də mənim onun kimi Allahı var. Mən elə Allah istəmirəm, get çatdır. Deyim, Musa ayrıldı. Qulaq asmaq istəmirdi, çünki ayrıldı, getdi, Allahla münacat elədi. Allahla münacat edir, qutardı, heç bu sözləri demirdi. Allah dedi, o bəndəm axı bir söz dedi, günahkar bəndə yoldan keçəndə demədi sənə söz. Dedi, ilahi, utanıram o sözləri sənə demək. İlahi, mən həya eləyirəm deməyə, dedi, yox, mənim sözüm var axı, bəndəyə get çatdır. Dedi, deyim, nə deyim, ya Rabb, ilahi. Dedi, get bəndəydin, mən onu çox istəyirəm axı. Ged ona çatdır, mən onu çox istəyirəm, üz çevirib məndən. Ged ona dinən, minnətsiz istəyir, ruhsuz, minnətsiz verərəm ona mən. Təki mənə tərəf bir dönüş eləsin. Ged ona çatdır, ged ona çatdır, ana balası necə istəyir? Ana balasına süd vermək istəyir, görsən, bala üzünü çevirir. Bala üzünü çevirir, amma ana yenə ondan üz çevirmir. Mən bilmirsən ki, ana balasını nə qədər istəyir, mən ondan çox istəyirəm bəndəmi. Musa deyir, ayrıldı, gəldi, çatdı həmən bəndi. Günahkara çatandan sonra üzünü tutdu günahkara. Günahkar istehza ilə güldü, dedi, sözlərimi dedin, dedi, hən sözlərimi demişəm. Dedi, Allah nə dedi bəs? Dedi, Allah dedi, mən onu çox istəyirəm, get çatdır ona, mən onu, o mənim bəndəmdir. Dedi, doğrudan desin Allah belə dedi. Dedi, vallaha Allah belə dedi. Dedi, belə Allahı sevməmək olar. Nə qədər mən günahkarım. Dedi, mən tövbə edirəm, Musa sən şahid ol, mən Allaha tərəf dönüş elədim, qutardım günahları. Amma Musa səndən bir şey istəyirəm, yana bilmirəm, gezə bilmirəm. Deyirlər, xəcalətdən ürəyi partladı dünyasını, gözə bilmirəm. Allahümme أغني كل فقير، اللهم أشبع كل جوع.